Bura Ermənistan və Azərbaycan qoşunlarının artıq keçmiş təmas xəttidir. Dünənədək yaxınlıqda, indi operatorumuz sizə göstərəcək, o ağaçlar görsənən hissədə Ermənistan silahlı qüvvələrinin postları var idi. Bir qədər bizə yaxın sahədə isə Azərbaycan ordusunun postları olub. Bu məzarlıq daim atəş altında olub və dünənə qədər insanlar burada gəlib yaxınlarının məzarlarını ziyarət etməkdə çətinlik çəkiblər. Çünki snayperlər daim buranı nəzarətdə saxlayıblar və bura gələn insanlar onların hədəfində olub. Artıq bugündən başlayaraq Miraşelli kəndinin sakinləri məzarlığı ziyarət edə bilirlər. Çünki noyabrın 20-sindən etibarən Ermənistan silahlı qüvvələri Ağdam rayonunu tam olaraq tərk edib və rayon Azərbaycana təhvil verilib. Qeyd edim ki, bu noyabrın 10-unda imzalanmış razılaşma əsasında baş tutub. Bu Azərbaycanın çox ciddi bir uğurudur. Azərbaycan ordusu sentyabrın 27-sindən başlatdığı əks həmlə əməliyyatı zamanı uğurlar əldə etdi. Bir sıra yaşayış məntəqələrimiz, rayonlarımız işğaldan azad olundu və Ermənistan hərbi siyasi rejimi artıq atəşkəsə getməli oldu, ağ bayraq qaldırmalı oldu və ciddi cəhdlərdən bir sıra dünya ölkələrinin liderlərinə müraciətlərdən sonra Ermənistan Azərbaycanla noyabrın 10-unda atəşkəs razılaşmasının imzalanmasına nail oldu və beləliklə Azərbaycan həm də 3 rayonu döyüşsüz təhvil almaq barədə razılıq əldə olundu. Artıq onlardan biri Ağdam rayonu Azərbaycana tam təhvil verilib. Ordumuz Ağdam şəhərindədir və Ağdamın keçmiş təmas xəttində yerləşən ərazisində yaşayan insanlarımız artıq təhlükəsiz şəkildə həm yaşaya, həm də bax, belə gördüyünüz kimi yaxınlarının məzarlarını ziyarət edə bilirlər. Burada snayperlərin daim bura nəzarətində olub və bura gələn, gedən insanlar atəşə tutulublar. Biz gördük, burada məzar daşlarının üzərində güllə izləri var. Sadəcə olaraq çox irəliyə getmək biraz təhlükəlidir, çünki minaların olması ehtimalı var və minalardan tam təmizləndikdən sonra insanlar artıq arxada da hərəkət edə biləcəklər.